Yoxdur gəlin. Qaynanamla bugün axşam üz baxım rutinimizi sizinlə paylaşmaq istədik. Gəl görüm gəlin mənim üzümü nə qarəsən, nə eləyəsən, elə məni qəşəng olsun da. Onsuz da mən dünya gözəliyəm. Üzümüzü təmizləyirik, üz yuma gelinə. Hələ sonra səndən maskalar eləyəcəyik. Eləmi? Hə, elə. Şimdi bu mənə çox yaraşacaq. Ha bu gəl nəsə qəşəng şey dərsən. Bax üzümü görünə tə yumşaltdı, hamar elədi. Gəlin bilmirəm bu qoluma vurduğum bu qandallar nədir belə? Hə? Bu nə üçün vurdu mən bu? Başımda kiralladım. Bu nədir belə? Buradan axmasın deyə bunu qoyursan ki, bunlar yaş olsun da buraların yaş olmasınlar. Anladım. Üzümüzə kil maskası eləyəcəyik bunu tut. Kil maskası yoxsa kil maskası? Kil maskası. Kil maskası. Mənim elə buna ehtiyacım var bilirsən. Mən özümə söz vermişəm yaşlanmayacağam. Yaşlanmamağın sirri deyib gülmək. Baxımlı gəlirdi mənim gəlinim. Xala nətərdir, nətər hiss edirsən üzündə? Qıcıqlanır adam. Botoks elədilər, nə var? 15-20 dəqiqə saxladıqdan sonra yuyaq. Nətərdir xala üzündə bir dəyişiklik hiss edirsən? Mənimki çox yumşaq sənin. Sən həmişə gözəlsən. Səndə mən onu tuta bilmərəm, özümdə tutdum onu. Qəşəngdir, həqiqətən bax sığallı. Mənimki çox yumşaq oldu. Baxın görək ki, yumşaq sığallı, qəşəng bir şey oldu. Nədir belə yığıb gətirmisən bura? Əsas burnu uzavırır. Özüm üçün daha yüngül teksturalı nəmləndirici istifadə edəcəm. Çünki mənim dərim daha yağlıdır. Aferin mənim gəlinimə bax, görək ki şey oluram. Baxın tamaşaçılar görün nə gözəldir. Soruyorsunuz da orada. Bir botoks əməliyyat yoxdur. Yoxdur, heç nə yoxdur. Orijinal nədir? Qaynananın dərisi odur. Heç zətdə vurmamışam. Bax. Dərimiz necə parıldayır. Məhsulların hər birini Trend yoldan sifariş etmişəm. Çox keyfiyyətli və sınanmış məhsullar. Bizi qutardıq. Üzümüz par yanır. Videodan da görünür yəqin. Xala səninki də maşallah. Mən bir də bax görürsünüz. Gəlin mən nə qəşəng düzəldibdi. Siz də gəlinlər, qaynanalarınıza belə baxımlar yaptırın. Qoy sizi çox sevsin. Bizim gecə rutinimiz buydu. Bəs sizin gecə rutininiz nədir? Bizə mütləq şərhlərdə yazın. Hələlik.